Allah hoşbaxt eləsin. Oğullu qızlı olsun. Var ki, gəlinin anasına süt pulu veriləcək. Beyləqan uşaqları bütün Azərbaycanı salamlayır. Deyin salam Azərbaycan. Salam Azərbaycan. Ora, ora deyin. Salam Azərbaycan. Qalıb gözüm, bir mənə bax canım gözüm, ölürəm sənin üçün, ölürəm sənin üçün. Xoşbəxt eləsin. Atan sənin üçün bu evi yaratdı. Atan sənin üçün hər şəraiti qurdu. Bu evdə xoşbəxt olasan. Əlavə də sənə mən söz verirəm ki, sənə bir üç otaqlı bu atan ev alacaq. Ürəyin harada istəsə. Buyurub. Əyləşəm. Bəli, bəli. Yox, obrisinə demişdim, almışam, buna da alacaq. Qaynana da gəlmək istəyir, gəlinsi də xeyir dua verin də. Gəlin gəlib, ay ana. Xoş gəlmişsən. Xoş gəlmişsən. Allah sizi xoşbəxt eləsin. Yar yanlardan olasın. Allah sizi xoşbəxt eləsin. Biz xoşbəxt olmuşuq çoxdan. Oğullu qızlı olasınız. Qoşa qarıyasınız. Bir biz demədik ki, belə bu cür yaraşıqlı bir oğlan sənə bəxş eləmişik. Dedim, yəqin sən sual verəsən, mən də deyəcəm ki, bu belə yaraşıqlı... Təzdən deyim, bəs belə qaynana nə vəd verir gəlinə? Belə bir yaraşıqlı oğlan vermişəm, nə verəcəm? Allah ömür versin. Verilişimizin baş sponsoru Azərçaydır. Azərçay bu toyunda çay xidmətini öz üzərinə götürüb ki, bu toydakı qonaqlar da bu çaydan bəh-bəh deyib içsinlər. Çayçı qardaşımız indi qəşəm də çay dəmləyin. Əvvələ xoş gəlmişsiniz. Mən öz adımdan, bütün füzurlərin adına sizə xoş gəldin deyiləm. Yəni bizim bu milli adət-ənələrimizdə o cümlədən toyu çəkirsiniz. Çox minnətdarıq. Bugünkü məclisdə də biz həməşə Azərçaydan istifadə edirik, yəni gördüyünüz kimi. Mən məmnuniyyətlə dəmləyim və sizə uzun ömür, can sağlığı. Bütün Allah xoşbaxt eləsin. Bütün o gün olsun Qarabağımızda, Füzulümüzdə, Şuşamızda, Laçınımızda bu günləri sizin nəmbahəm iştirak eləyək. İnşallah, amin, amin. İndi qəşəm bir çay dəmləyin. Versin yeməkdən qabaq, çay, çay, çay. Versin yeməkdən qabaq, çay, çay, çay. Qışın qarlı çağında, yayda güldə bağın. Ah, canlara dərman, ürəyi sərinlədən, Azərçay, doğma çay. Ağayət, maraq gəldi, xoş gəldi. Əlbəxtin seyir olsun, əzvəlir, mən deyə bilər. Mən istəyirəm bir kız olu torbağına bir almış gəlsin. Mən sizi gəlməni bir təbrik edirəm.
Ben bura Kırgızca vasıtasıyla gelmişim. Evvelce Kazel TV özlerim, minnettarım bildiler. Leyla Batum'a özlerimden minnettarım bildiler ve İcaz kardeşim. Ve fəxr edirəm ki, mən Füzulidənəm. Öpürəm sizə. Gəlsin bizim anımız. Bax, belə bir toy istəyirəm mahnı. Xəyalımda gələn şıqlı gül açdı, Azərbaycanda yaradı, ay anam. Sandım əsir dağlarıma qovuşdum, oradan isə ağlarıma qovuşdum, vətən gözəl çağlarıma qovuşdum, dinlədikcə xoş rəqamı, ay yandır mənə alovunla, qorunla, işıqlaşın nəğmə adlılığınla, qaytar mənə zağlınla, şırınla, quru çayı köndələnə, ay mənə. Ey bizən qaçqın ziyanən oğlular, bizimle yurdum yuvamız oldu, oldu. Dostluklara melek gelmemişim ki biz, atamız, anamız, babamız oldu, oldu. Nasibin her kimi nesilciyeyi, ahıp biz bir milleti. Sevindiğin qədri bilir, sevindir yaxşı sənəşlərdir, buyur sevindir. Cəsurların nöftəsdəsi qırıldı, üzeyrin bal dəstəsi qırıldı, Qarabağın şikəstəsi qırıldı, getdi xalqın dinimanı, ay mənə. Arsızların arpasıncan daş atsan, vətən yerə gözlərimi yaş atsan, Füzulini seyirgahında yaş atsan, qara sağır yaradanı, ay mənə. Sevindir işlər o dağlarda gələn yaz. Qanadasın, yurdarasın, bu avar sənətçilər zirvəsinə çıxarım, qədər qardaşı. Səni kimi qardaş sevgədədir, eşq olsun, alqışlayalım mənə mənə. Sonu bir cəm atlar məşkət çanı qalamaldan, niçə-niçə saxlanılar əli yamaq qalamaldan. Çox salamısın gözü yöpsün anlar qalıb qalamaldan, məşbəyin saxlanılır, saxlanılır, bir saxlanılır. Kendimiz, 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 kendimiz
kutlamalarımız, bugünkü verilişimiz, bugünkü kayırışımız burada yekunlaştı. Beyime göre günlere hayırlı olan özlerin teşekkürünü bildirirəm. Növbəti şadlıqlarda görüşmək ümidilə. Hələlik.